بسم الله الرحمن الرحيم. إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله. أما بعد، أتممنا ولله الحمد والمنة ما يتعلق بصفة الوضوء والاغتسال والتيمم. يبقى معنا بعض المسائل في الطهارة، منها آداب قضاء الحاجة. نعم. بسم الله والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. وبعد، biz dastamazın necə almasını, o namazı dastamazın farzlarını, şərtlərini, ədəblərini necə alma formasını öyrəndi. Bir də qaldı ayaq yoluna çıxmağın ədəbləri qaldı. Əl-əsl ənəl insan yəcib aləyh sətrəl əvra. Birinci odur ki, insan ayaq yoluna çıxanda mütləq insan övrət yerini örtməlidir, yəni gizlətməlidir. Fəyədxul əzə dəxəl ilmənhəz yuqliq əlbəb və həzə yəkun bihə sətrəl əvrə. Məsələn, ayaq yoluna girəndə qafını bağlamaqla bu artıq bununla yəni ki, övrət yerini örtmüş sayılır. Və əzə la yücəd dəvrat miyəh məbniyə əradən yəti həcətü məsələn fəyə səhra əv kədə yəstətir bir şey ən əyunin nəs əşcər əv əhcər əv bina əv qayru. Amma biz açıqlıq, belə bir açıqlıq yerdə ayaq yoluna çıxan insanların gözündən uzaqlaşır. Məsələn, bir ağaçla, yaxud bir daşla, nəyinsə arxasında gizlənir, insanların gözündən gizlənmiş olmalıdır. Və illəm yəcid şeyən yubid. Əgər heç nə gizlətməyə, heç nə tapmazsa, tam insanlardan uzaqlaşır, uzaq bir yerə gedir. Yətəhərrə məkən liqəzəl həcə, yəni məkən leyin, həttə la yərtəd əleyhin rəşaş, rəşaşəl bəul. Elə bir yer seçir ki, ayaq yoluna, məsələn, su başına çıxanda, məsələn, xüsusən də, yəni, məsələn, torpaq yumşaq bir yer olsun ki, üstünə geri sıçramasın. Yəhrum əleyh əl-bəul fəl-mə əl-rakid əl-ləzi lə yəcri, yəni fəl-müstənqaat vəl-birək. Məsələn, sonra axmayan sulara, məsələn, bir hansı qabalacı göl məsələrə, o elə bir yerlərə ayaq yoluna, su başına çıxmaq haramdır. Və fi əməkin cülusən nəs. Sonra insanların oturduğu yerə ayaq su başına çıxmaq və ya da ayaq yoluna çıxmaq haramdır. Təhtəl əşcərəl müzmirə. Sonra meyvə verən ağaçların altına ayaq yoluna çıxmaq, su başına çıxmaq haramdır. Hətta və ləv kən yu'zi əl-küffar əv əhləl-bidə. Lə yücüz hədə. Yəni, hətta bununla insanlara, yəni hətta kafirlərə belə əziyyət vermiş olarsansa, yəni müsəlmanlara deyir, kafirlər bundan əziyyət çəksə, bir də təhlil bir əziyyət çəksə, bu da yenə caiz deyildir. Əməkin vəqufən nəs, məsələn, intizarəl həfilə əv təhtəl əşşar ələti fiyhə zilal, yəstəzil bihən nəs. Məsələn, avtobus dayanacaqları kimi və yaxud insanların köngələndiyi ağac kimi belə bir yerə ayaq yoluna və ya su başına çıxmaq nədir? Haramdır, icazəli deyil. Nəam, lə istəqbiləl qiblə və lə istədbirhə. Ayaq yoluna çıxanda nə qibliyə tərəf çevrilmirsən, nə də arxanı çevrilmirsən. Və lə yədxul iləl həmməm bi şey fihi zikrullah. Al-məshəf əv kütübəl ilm. Ayaq yoluna gələndə özünlə bərabər, yəni ki, Allahın zikri olan heç nə içəri salmaq olmaz. Məsələn, üstündə Quran var və yaxud şəri kitablar var, belə şeylə ayaq yoluna girmək olmaz. Və yəmtəni min kələm, min kələm ləzi fih zikrullah subhanə və teala. Yəni, Allahı, oradakı o danışıqda ki, Allah zikri var, elə şeylərlə ayaq yolunda o zikirlərdən çəkinmək. Məsələn, inşallah, maşallah, məsələn, belə sözlərdən çəkinmək. أما كلام الدنيا لا يتكلم إلا عند الحاجة كان يريد ماء مثلا قطع عنه الماء ويطلب من آخر أن يناوله الماء. O ki qaldı adı dünyavi danışmağa ehtiyac varsa danışa bilər. Məsələn, su kəsildi ayaq yoldan çağırır ki, ey filan kəs mənə su gətir. يقدم الرجل اليسرى عند الدخول واليمنى عند الخروج. Girəndə sol ayaqla girirsən, çıxanda isə sağ ayaqla çıxırsan. Və yəqul əndə dəxul bismillah, Allahümmə inni əudhu bikə minəl xubthi vəl xəbəit. Gələndə deyirsən ki, bismillah, Allahümmə inni əudhu bikə minəl xubthi vəl xəbəit. Yəni, Allah böyük və erkək və dişi şeytandan sənə sığınıram. Bittəskin, əl-xubth, əşməl, əşşəyatin və qeyrə şəyatin. Nəam. Bununla deyən, bu şeytanları, və qeyri şeytan və qeyri şeytanları hamısını əhatə edir, yəni bununla. Və əzə xərəcə qalə qufranək. Çıxandaysa deyir ki, Allahım məni bağışla deyir, qufranək deyir, Allahım məni bağışla deyir. Yəni, ənə Allah subhanə və teala kəmə əzələ ənhu əzəl hissi, yüzəl ənhu əzəl zünub. Necə ki, Allah da Allah bundan əziyyət verən şeylər apardı ayaq yolunda, eləcə sən Allah azə və cəllədən istəyirsən ki, ondan günahları səndən aparsın. Və lə
يبقى في الحمام في دورات المياه أكثر من الحاجة. Ayaq yolunda ehtiyac olanlar artıq miqdarda qalmaq olmaz. فإذا انتهى من قضاء الحاجة من البول أو من الغائط لابد أن يقطع هذا الخارج من السبيلين. إما باستعمال الماء أو باستعمال الحجارة أو المناديل أو الأخشاب. ما يقوم مقام الحجارة. Ehtiyacını ödəyəndən sonra ayaq yolunda mütləq önünə və önü və arxayı təmizləməlidir. Yəni bu ya su ilə olur, ya daşla və ya daşı əvəz eləyə, məsələn, dəsmalla, kağızla, taxta ilə bu kimi şeylərlə. İstəmal el ma vazih, məlum. Suyun təmizləmək bəllidir necə olur. Amma istəmal el hicara, la bud fi istəmal el hicara, ma yaqum maqam el hicara kel manadil məsələn, aw el axşab, aw el xiraq, aw el qumaş. Nəam. Su ilə almaq bəllidir. O ki qaldı daşla və yaxud salfetkə ilə və yaxud taxta ilə bu kimi şeylərlə təmizlənməyə la bud min istəmal aqal ma yakun 3 ahjar aw 3 manadil. Ən azı 3 dənə daş olmalıdır və yaxud 3 dənə salfetkə olmalıdır. Yəni la yasih an yamsah bil mandil aw bi hajar wahid min makan wahid 3 marrat lan al masah al ula kanat ala al hajar wa huwa tahir lakin al masah al thaniya kanat ala al hajar wa huwa najis ma istafad shay. Na'am. Çünki məsələn, əgər məsələn bir daşla və yaxud bir salfetkə ilə bir dəfə sürtdün, təmizlədin, birinci dəfə təmiz idi. Eyni salfetkə ikinci dəfə işlədəndə artıq o mudardı. O mudarla təmizləyə bilmirsən. Əksinə daha da mudarlayır oranı. Fa thalathat mashahat aqal ma yakun. İzan qata al-xaric min as-sabilin və illam yanqata yazid. Ən az 3 dəfə 3 dənə ya daşla və yaxud 3 dənə salfetkə ilə təmizləyirsən, bir şərtlə ki bu 3 dənə ilə tam təmizlənmiş olsun. Yox əgər təmizlənməsə 3 dəfə ilə daha da artırır, 5 və ya daha artıq eləyir. Kayf ya'rif annahu qata aw hasala an-naqa aw hasalat at-tahara bi an yanja' al-mandil aw al-hajar jaf, yani laysa fihi athar bawl wala gha'it. Yani onun kəsi hadisə. Kayf na'rif an-naqa na'rif at-tahara annu intaha wa inqata' hadha al-athar bi an yarja' al-mandil aw al-hajar jaf laysa fihi athar bawl wala gha'it. Bihadha na'rif an-naqa. وإن راجع الحجر أو المنديل فيه أثر بول الغائط لابد يزيد. نعم. مثلا necə bilirsən ki təmizlədin? Axırıncı təmizlənməkdə ya daşla ya salfetkə ilə görürsən ki təmiz qayıtdı. Yəni üzərində nə sidik qalmayıb, nə nəcasət qalmayıb. Bu şəkildə qaydarsa, o şəkildə görərsən deməli təmizlənibdi. Yox, yenə də nəsə qalıb üstündə varsa deməli hələ təmizlənməyib. Növbətini istifadə etmək lazımdır. ولابد أن تكون الحجارة والمناديل طاهرة لا نجسة. Həmçinin bu təmizlədiyin daşlar və yaxud salfetka mütləq təmiz olmalıdır, mudar şey olmamalıdır. Və la təkun muhtərəmə, yəni fiha şey min kəlamillah. Al-Quran, aw kutubəl-ilm, aw al-ahadis. Məsələn, o həmçinin o vərəqlərdən və yaxud vərəqdən istifadə edirsənsə, orada Allah ayələri və yaxud elmi sözlər, hadislər, belə şeylər yazılmamış olsun. Və kəzalik لا تكون من طعام الإنس أو طعام الجن أو طعام دواب الإنس أو طعام دواب الجن. Həmçinin bu nə insanların yeməyindən olmamalıdır. İnsanların yeməyindən təmizlənmək olmaz və yaxud cinlərin yeməyindən təmizlənmək olmaz və yaxud insanların miniklərinin yeməyindən təmizlənmək olmaz və yaxud cinlərin miniklərinin yeməyindən təmizlənmək olmaz. Və la yəməs zəkəru bi yəmini. Əmsillə şey təamə. Təam el-ins الخبز. İnsanın yeməyi məsələn çörək kimi. Çörəklə təmizlənmək olmaz. طعام الجن العظم. Məsələn cinlərin yeməyi nədir? Sümükdür. طعام دواب الانس معروف كالبرسيم مثلا. Şəir məsələn. Au şəir. Məsələn insanların miniyi məsələn deyək ki buğda kimi, yaxud deyək ki qarğıdalı kimi. Bu kimi şeylərlə təmizlənmək olmaz.